zəfər günü ilə bağlı bir neçə kəlmə demək istəyirəm. Sabah inşallah bizim zəfər bayramımızdır, qələbə bayramımızdır. Allah Teala bizim qələbəmizi əlimizdən almasın, daimi etsin. Allah Teala bizim şəhidlərimizi qərq rəhmət eləsin. Onların bizim boynumuzda çoxlu haqları var. Onlar o fədakarlığı etməsəydi, biz bu günləri görə bilməzdik. Allah Teala bütün əskərlərimizi, bütün ordumuzu qorusun. Ordumuzun bütün heyətini, bütün şəxsi heyətini Allah Teala hifz etsin, qorusun. Əskər balalarımızı qorusun, onları sağ-salamat öz ev və eşiklərinə qaytarsın inşallah. Allah Təbarək və Teala xalqımıza yaman gün göstərməsin. Allah Teala xalqımıza hidayət, səadət, firavanlıq nəsib eləsin, xoşbəxtlik nəsib eləsin inşallah. Allah Təbarək və Teala bizi bir-birimizə mehriban qərar versin. Qəlbimizdə bir-birimizə qarşı məhəbbət bəsləyək inşallah. Və bu qələbə günü təkcə qələbədən ibarət deyil. Baxmayaraq ki, qələbə elə hər şey özündə ehtiva edir, amma bu həm də bizim ərazi bütövlüyümüzün bərpası idi. Bu bizim itirilmiş o şan şöhrətimizin, itirilmiş ləyaqətimizi qaytarmaq idi. Onun bərpası idi. Yəni, sanki Azərbaycan insanı çox şey itirmişdi. Öz ləyaqətin, şərəfini itirmişdi onunla. Yəni, sözlə ifadə olması deyil məğlubiyyətdə. O qədər rəzillik var ki, o qədər problemlər var ki, o qədər mənfi şeylər var ki, heç bir xalq onu qəbul etmək istəmir. Amma 30 ildir bu məğlubiyyəti bizə zorla qəbul etdirmişdilər. Allaha çox şükürlər olsun ki, biz yenidən toparlandıq, toparlana bildik, yenidən özümüzə gəldik və elə bir ruhla, elə bir güclə düşmən üzərinə getdik ki, düşmən bizim torpaqlarımızı tərk etdi, tərk etməyə məcbur qaldı. Bu Allahın bir lütfüdür. Bu Allahın xalqımıza bir lütfü idi, həm də o işğalçılara bir qəzəbi idi. Allah Təbarək və Teala bunun qədrini bilməyi bizə nəsib eləsin. Həqiqətən bunu, qələbənin qədrini bilək, onun sevincini yaşayaq. Allah Teala bizim xalqımıza həmişə qələbələr nəsib eləsin inşallah.